Rusiyalı aktyor Dmitri Pisarenko Moskvanın mərkəzindəki mənzilində ölü vəziyyətdə tapılıb. Bu barədə TASA ölkənin hüquq mühafizə orqanlarından bildirilib. Bir gün əvvəl 61 yaşlı aktyor Dmitri Pisarenko Tverskaya küçəsindəki mənzilindən ölü tapılıb. Bədənində zorakılıq izləri yoxdur, deyə qeyd edilir. Həftədə bir dəfə aktyora evində baş çəkən, yemək gətirən qohumu bu dəfə heç kimin qapını açmadığına görə polis çağırıb. Onun sözlərinə görə aktyor kəskin pankratit xəstəsi olub. Pisarenko, Çar İvan Grozni, Lermontov və baş müfəttiş də daxil olmaqla 20-dən çox filmdə rol alıb.